Və bu yaxınlarda Abşın çox yüksək vəzifəli diplomatı Yüksər Ölünü ilə Anqara səfər edib və Türkiyəyə müxtəlif təkliflər verirdi. Yeni sülh xəttinin alınması ilə bağlı və Türkiyəndən Abş arasında əməkdaşlığın güclənməsi ilə bağlı Ə, yaxın zamanlarda Rusiya prezidentinin də Türkiyəyə səfəri gözlənilir. Dedilər bu fevralda olacaq ola bilsin. Rusiyada seçkilərdən sonra olsun, amma bütün dünya qəbul edir ki, Türkiyə uşaq el kürək mərkəzidir və indi onunla da həm əməkdaşlıq axtarır. Karp də Rusiyada başqa dövlətlərdir. Türk haqqında bu mürəşəhləri aparanda, bu təllərə aparanda artıq adamın gözünün qarşısında Azərbaycanı durur. Ona görə üçün biz də müstəqilliyimizi əldə edəndən sonra təqribən eyni işləri keçirdik. Eyni məsələyə bizə qarşı gördük qərb tərəfindən və eyni potensial Azərbaycanında da təşəkküllandı. Müstəqilliyimizi əldə edəndən sonra biz qərblə əməkdaşlığa çox hazır idiq. Buna can atırdıq, çalışırdıq. Burada iqtidarla müxalifət arasında heç bir fikir ayrılığı yox idi. Azərbaycan dövləti qərb şirkətlərindən neft kontraktlarını imzalayırdı. Bakı-Tiflis-Ceyhan ə e, bornu çəkirdi qarşı tərəflərlənin bir yerdə Azərbaycan NATO-nun müstəmnə tərəfdaşlıq proqramına daxil oldu, Avropa İttifaqının şərq tərəfdaşlıq proqramına daxil oldu və bütün bu layihələr çərçivəsində Azərbaycan çox fəal idi. Biz çox səmimi əməkdaşlıq edirdik, həm Avropa İttifaqı ilə, həm NATO ilə və eyni zamanda biz də Türkiyə kimi addım-addım hissələrdik bizə qarşı hansısa bir geyim aspekti. Bu hərcibə şey əsasən 97-ci düzəlişdən Azərbaycanın torpaqları işğal olunub. ABŞ Konqressi bizə ehtam edir ki, siz niyə ermənlərin yolunu kəsibsiniz? Həmin yollar da, ərazilər də hamısı erməni işğalı altındadır. Bu ədalətsizliyi görəndə təbii ki, Azərbaycan cəmiyyətində çox ciddi narazılıq başladı. Ancaq ondan sonra biz nəyi gördük? Avropa İttifaqı ilə əməkdaşlıq çərçivəsində bir qüvam təşəbbüsü yaranmışdı. 4 ölkə hansıların üçün ərzilərində e, demək separatçı qüvvələr mövcuddur. Moskva e, dəstək verdi separatçı qüvvələr e, hər bir dövlətin 4 dövlətin ərazi bütövlüyü e, pozulubdu. Azərbaycan da Ukraynadır, Gürcüstan da Moldovadır. Amma Avropa İttifaqının bütün sənədlərində bu 4 ölkəni başadılar parçalanmağa. 3 ölkənin Ukraynanın, Moldovanın və Gürcüstanın ərazi bütövlüyünü dəstəkləyirik ə rus təsərrüfatlərdəki separatçıları oradan çıxartmalıdır və sarray tələblər qoyulurdu. Azərbaycanla isə bağlı qeyd olunurdu məsələlərdə ki, Azərbaycanla Ermənistan arasında maağışa var, onlar görək öz aralarında bir ə, razığa gəlsinlər. Biz bu yanaşmaya qəti etiraz edirdik. Deyirdilərəm, bizim torpaqlarımız işğal olunub və Ermənistan o torpaqlardan qoşunlarını çıxartmaq istəmir. Niyə siz öz sənədlərinizdə qeyd etmirsinizsiz ki, Azərbaycanın ərazi bütövlüyü bərpo olunmalıdır. BMT-nin təlifləşi şurasının 4 qatnaması var. Siz niyə bunu fikir vermişdiniz? Ancaq Avropa İttifaqının mövqeyi həmişə belə olmuşdur ki, üç ölkə ilə bağlı bizim bir siyasətimiz var. Ukrayna, Moldova, Gürcüstan onların ərazi bütövlüyünün bərpasını biz tələb edirik. Azərbaycan isə get Ermənistanla bir tərəfə razılaşa. Təbii ki, bu da Azərbaycanda çox ciddi Narx hökəmatı dönən sonra Minsk qrupun fəaliyyətinə biz başladıq. Minsk qrupunun həmsədrləri Fransada, Abxıda, Rusiyada, onların mövqeyi eyni idi bizə. Şəh olmuş ağacların bir qismi söy qaytarılır, beş rayon qalanlarısa qalır ermənlərin nəzarəti altında. Hətta ermənlər üçün, sürpəçlər üçün orada müəyyən bir imkanlar yaradılmışdı, yol açılırdı müstəqilliyə nail olmaq üçün, referandum keçirib səsvermə yolundan öz statusunu müəyyənləşdirmək. Biz qatib bunlara da etiraz edirdik. Deyirdik, niyə başqa ölkələrdə siz bunu tətbiq etmirsiniz? Niyə məs Azərbaycan da bunu tətbiq edirsiniz? Ermənistanın özündə ölkənin ərazi bütövlüyünü pozmaq istəyən qüvvələrə, insanlara qarşı cinayət məsuliyyəti var. Abşida da cinayət məsuliyyəti var. Frontalda cinayət məsuliyyəti var. Amma bizdən tələb edirlər ki, separatçılara şərəyh yaradın, olar səs vermə yolundan öz gələcək tələbini Hələsinlər. Addım addım Azərbaycan da qərb tərəfindən bax bu ikiyüzlü ikili standartlarla dolu bir siyasəti görürdü. Və Şini Qarabağ müharibəsində də biz bunu hiss elədik və biz ə, öz torpaqlarımızı işğaldan azad edəndə bizə qarşı iş növbədə Fransa, yəni Avropa İttifaqının aparıcı ölkəsi və ona abış diplomatları da dəstək verirdilər. BMT-nin tərcüməçi şurasına birincə dəfə qatlanma çağırtmaq istəyirdilər ki, Azərbaycanın Faktiki olaraq məcbur eləsinlər separatçı qüvələri yenidən qaytarmaq Qarabağ-a və separatçılığa faktiki olaraq dəstək verirdilər. Hətta e, BMT-nin sülh məramının qüvələrinin gəlib separatçıları müdafiə etmək haqqında da orada bəndlər var idi. Yəni Türkiyə hansı prosesləri yaşadı, Qarabağla münasibətdə biz də həmin münasibətləri gördük, həmin prosesləri gördük. Biz də gəldiyimiz qənaət ondan ibarət olduğu üçün bundan sonra Azərbaycan gerək realınız öz milli maraqlarına cavab verən müstəqil siyasət yürütsün. Artıq bu həqiqət həm Türkiyədə, həm Azərbaycan da bütün cəmiyyət üçün aydındır.